Əziz dostlar, Xırdalan şəhərinin hündür və ən quru ərazisində Uğur Marketə 7 saylı məktəbə yaxın bir ərazidə yeni bir həyət evimiz satışa çıxıb. Uzun illər öncə bundan əvvəl tikilib, üstü paket krışa vurulub. Əziz dostlar, cüt daşla inşa olunub, dörd tərəfi bütün pəncərələr dəmir barmaqlarla bağlanıb. Əziz dostlar, həyətyanı sahəsindən başladım. Rahatlıqla bir maşın həyətinə girir. Küçəsi asfaltlı, mərkəzi kanalizasiya sisteminə qoşulub. Bütün kommunallar mövcuddur. 5-6 daş kürsülüdür, arxada zirzəmisi var. Sadəcə olaraq həyət düzəltdiyinə görə qaldırılıb, tamit vurduğuna görə torpaq tökülüb, qaldırılıb həyəti. Əziz dostlar, evin isitmə sistemi kombidə daxil olduqda geniş belə bir dəhliz hissəsi. Sağ tərəfdə mətbəxi. Bütün pəncərələri öz həyətinə baxır əziz dostlar. Tam təmirlidir. Yeni təmirdən çıxıb dəyərli dostlar. Uzun illər öncə tikilmiş bir evdir, şəxsi tikilidir, cüt daşla inşa olunub. Burada belə bir dəhliz hissəsində boşluq var, qarderob şkafı yığdıra bilərsiniz. Ümumi sanuzeli, bütün kommunallar mövcuddur. Ərazi olaraq tam yaşayışlı bir ərazidir. Bütün infrastruktur mövcuddur əziz dostlar. Burada isə uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı, burada isə böyük yataq otağı. Əziz dostlar, bütün evlərdən məsafəlidir. Qonşunun evindən məsafəlidir. Burada isə geniş belə bir qonaq otağı. Qiymət qeyd olunacaq açıqlama bölməsində real müştəriyə endirim nəzərdə tutulub. Sənəd bələdiyyə qiymətləndirmədə asan kommunal xidmətlə bütün sayğaclar adınıza keçəcək. Ətraflı nömrə ilə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər.